Koronavirusa yoluxan şəxslər məsuliyyətli davranmalı və ətrafdakı insanları nəzərə almalı, digər şəxslərin həyat və sağlamlığına həssas yanaşmalıdır. Lakin təkcə ötən gün polis əməkdaşları tərəfindən aktiv koronavirus xəstəsi olduğunu bilə-bilə yaşayış yerini tərk edən 27 nəfər müəyyən olunub. Onlardan 25 nəfəri evə qaytarılıb, 20 nəfər barəsində cinayət işi başlanılıb. Daxili işlər orqanlarının əməkdaşları tərəfindən noyabrın 30-dan dekabrın 3-ünə dək 81 nəfər aktiv koronavirus xəstəsi ictimai yerlərdə aşkar olunaraq saxlanılıb. Onlardan 75 nəfərin evə qaytarılması təmin edilib, 4 nəfər müvafiq xəstəxanaya yerləşdirilib, 2 nəfər isə həyatını itirib. Saxlanılan şəxslərdən 57 nəfər barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, müvafiq idarə şöbələrdə istintaq araşdırmaları davam etdirilir.